Eğer biz sapkınızsa onda bu insanlar burada neyinir? Dinlemeye gelipler ki görsünler biz ne danıştık. Bu insanların hamısını bura gelmeye ne mecbur edin? Onlar bura pul için mi gelipler? Mecburiyet yüzünden mi? Tehlikelere göre mi? Yoksa onları polis mi getirip çıkarıp? Bu sözleri Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan, Lori eyaletinin Spitak şəhərində tərəfdarları ilə görüşündə deyib. Şübhəsiz ki, biz müharibəni uduzduq və bu məğlubiyyətə görə məsuliyyət daşıyırıq. Amma biz insanların gözlərinin içinə baxma haqqını özümüzdə saxladıq, deyə Paşinyan vurğulayıb. Biz yeni bir dəhliz üzərində çalışırıq, Zəngəzur dəhlizi. Bunu Prezident İlham Əliyev mayın 30-da Türkiyə Respublikasının Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmailoğlunun başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Dövlət başçısı bildirib. İkinci Qarabağ savaşından sonra biz yeni bir dəhliz üzərində çalışırıq. Zəngəzur dəhlizi. Artıq beynəlxalq müstəvidə də bunun adı məhz Zəngəzur dəhlizi kimi təsbit edilib. Bu da Türkiyə ilə Azərbaycan arasında yeni bir bağlantını təmin edəcək. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyası Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev mətbuatı açıqlamasında deyib ki, Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Bahçeli tərəfindən hədiyyə olaraq Şuşa şəhərində Üzeyir Hacıbəyli adına İncəsənət Məktəbinin inşa edilməsi təşəbbüsü Azərbaycan tərəfindən minnətdarlıqla qarşılanmışdır. Hikmət Hacıyev qeyd edib ki, Prezident İlham Əliyev mayın 27-sində Türkiyənin Milli Təhsil Nazirini qəbul edən zaman Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğanın Şuşaya gözlənilən səfəri çərçivəsində Türkiyə tərəfindən təşrif edilmiş bir hədiyyə kimi məktəbin təməl qoyma mərasiminin proqramında öz əksini tapdığını bildirmişdi. Ermənistanın paytaxtı İrəvan şəhərində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı təhqir edilir. Belə ki, naməlum şəxslər şəhər küçələrində yerləşdirilmiş zibil qutularına kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının loqosunu yapışdırdılar. Qeyd edək ki, 44 günlük vətən müharibəsində zəfər qazanan Azərbaycan öz sərhədlərini bərpa etmək üçün Ermənistanla sərhəddə delimitasiya və demarkasiya işlərini sürətləndirib. Məğlubiyyətə düçar olan Ermənistan hakimiyyəti isə Azərbaycanın haqlı davranışını ərazi iddiası kimi qiymətləndirərək kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət edib və rədd cavabı alıb. Azərbaycanlıların Ermənistana gəlişində heç bir problem görmədiyini deyən Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan ölkə vətəndaşlarını Azərbaycanla sərhədlərin delimitasiya və demarkasiyası, habelə regional yolların və kommunikasiyaların açılmasından qorxmamağa çağırıb. Paşinyan onu da bildirib ki, bu yollar Ermənistan iqtisadiyyatı üçün Gürcüstan və İranla olan magistrallar qədər önəmlidir.